Vətən müharibəsində şəhidlik zirvəsinə uzalan qəhrəmanların övladları üçün 2 həftəlik qaliblər düşərgəsi fəaliyyətə başlayıb. 13-14 yaşlı yeniyetmələr üçün nəzərdə tutulmuş düşərgənin məqsədi şəhid övladlarının intellektual və emosional inkişafına dəstək vermək, onların yay tətilini daha da maraqlı və yadda qalan etməkdir. For Azərbaycan Xeyriyyə Təşkilatının təşəbbüsü və dəstəyi, Dövlət Miqrasiya Xidmətinin təşkilatı dəstəyi ilə reallaşan layihə, Təhsil Nazirliyi, Rabitə Nəqliyyat və Yüksək Texnologiyalar Nazirliyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Mədəniyyət Nazirliyi, Sosial Xidmətlər Agentliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Bakı Nəqliyyat Agentliyi, Dövlət Turizm Agentliyi, həmçinin digər dövlət qurumları, özəl sektor və qeyri-hökumət təşkilatlarının birgə səyi nəticəsində ərsəyə gəlib. Təşkilatı logistik məsələlər üzrə tərəfdaş Miqrasiya Könüllüsü İctimai Birliyidir. Düşərgədə Azərbaycan Könüllülər Təşkilatının üzvləri də layihə müddətində iştirakçıları müşayiət edəcəklər. 14 gün müddətində bu düşərgədə, indi siz özünüz də press tur zamanı müşahidə etdiniz. Onlar qalacaqlar, onlar gün ərzində müxtəlif həm intellektual məşqələrə cəlb olunacaqlar, idman yarışları, tanınmış ictimai nüfuzlu şəxslərlə, yüksək vəzifəli şəxslərlə, tanınmış simalarla görüşləri, səmimi söhbətləri olacaq, idman yarışları olacaq. Azərbaycanımızın müxtəlif mədəniyyət abidələrinə, tarixi yerlərinə səfərləri təşkil olacaq. Ümumi olaraq məqsəd ondan ibarətdir ki, bu balalarımızın deməli, yay tətilini səmərəli keçirmək və onların intellektual və emosional inkişafına töhfə vermək, dəstək olmaq. Düşərgə qaliblər adlandırılıb. Düşərgənin əsas təşəbbüskarı və dəstəkçisi xaricdə yaşayan azərbaycanlılarımızın birləşdiyi FO Azərbaycan təşkilatıdır və həmçinin çoxsaylı dövlət orqanlarının və özəl sektor təmsilçilərinin birgə komanda formasında fəaliyyəti nəticəsində bu düşərgə ərsəyə gəlib. Vüsal Hüseynov bildirdi ki, gələcəkdə də belə tədbirlərin keçirilməsi nəzərdə tutulur. Düşərgənin açılışı münasibəti ilə təşkil edilmiş mərasimdə Qaliblər Düşərgəsinin Əməliyyat Komitəsinin rəhbəri, Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Elnur Kələntərov tədbir iştirakçılarına layihənin hazırlıq prosesində görülmüşlər barədə məlumat verdi. 76 nəfərlik düşərgə iştirakçıları üçün nəzərdə tutulmuş təlim, ekskursiya və əyləncə proqramları ilə bağlı təqdimat etdi. Tədbirdə rəsmi hissədən sonra bədii hissə başladı. Burada tədbir iştirakçılarına musiqi və rəqs nömrələri təqdim olundu.